Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 15 oktyabr saat 10:15 radələrində Respublikanın qərb ərazilərində sabit günəşli hava şəraiti müşahidə olunur. Radar təsvirlərinə əsasən qərb ərazilərində mülayim qərb-cənub-qərb küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qərb ərazilərində sabit hava şəraitinin davam edəcəyi gözlənilir.